Buradan çək. As kes oyna Asif. Buradan keçmir. Baxşı buradan keçmə. Yaxşı ilə çəkisiz təsir bizə. Həsən, dolayı. Bax, hop, hazır. Mən saydım, getdim. Hoppa, bir də. Başa. Tez burdaysan. Tut, arxaya. Bir də, arxaya. Qəşək. Saxla. Onunla bax. Hoppa! Vay, o boyda da köz yoxdur. Maşallah. Kəmər, müəllimə də kəmər. Müəllim çəkə bilmədi. Mənim kəmər. Kəmər. Hazır, buna vurum gözlədim. Buna vurum gözlədim.